Beşinci xəlifə Ömər Abdüləziz olub, yoxsa Həzrəti Həsən? Bağın qardaşlar, beşinci xəlifə heç şübhəsiz tərtibə görə Həzrəti Həsəndir, Allah hamısına razı olsun. Beşinci Raşidi xəlifə Həzrəti Həsəndir, istisnasız. Altıncı xəlifə də Həzrəti Ömər İbni Abdüləzizdir, Allah hamısına rəhm eləsin, hamısına razı olsun. Sadəcə bəzən alimlər Həzrət İmam Həsənin xilafətinin müddəti cəmi 6 ay çəkibdir, 6 ay davam edibdir. O vaxtın azlığı müddətindən ona görə, yəni bir elə bir əhəmiyyətli və yadda qalan bir iş görmədiyinə görə, 6 ay ərzində nə eləyə bilərdi? Ona görə bəzən Ömər İbn Abdüləzzi 5-ci Raşidi xəlifə olaraq xatırladan alimlər də var. Amma tərtib sırasına görə Raşidi xəlifələrin 5-ci, əgər 5-ci Raşidi xəlifə qəbul eləyəsi olsaq, İmam Həsəndir. Amma 4 xəlifədən başqasına da Raşidi xəlifə deyilməyib. Ki, onlar 4 nəfərdirlər. Axırıncısı Həzrəti Əlidir. Həzrəti Ömər İbni Abdüləzzə isə ədalətindən doğru, yəni çox adil bir xəlifə olduğuna görə bir təkrim olaraq, bir hörmət olaraq Raşidi xəlifə deyiblər. Amma həqiqi Raşidi xəlifə 4-dür.